Yay kurslarının müddəti yay düşərgələrindən fərqli olaraq 2 həftədən 12 həftəyə qədər çəkə bilər. İyun ayından sentyabr ayının sonuna qədər proqramda iştirak etmək mümkündür. 2, 3, 4 daha çox üstünlük verilən müddət 4 həftəlik proqramlardır. Ancaq buna baxmayaraq 8 həftə və ya 12 həftə olaraq da yay kurslarında iştirak etmək mümkündür.